Axşamınız xeyir, dəyərli həmvətənlər, Azərsözün hörmətli izləyiciləri, xoş gördük. Bugünləri 23 fevral mitingi ilə bağlı danışacağıq və Azərsözün qonağı, Milli Şuranın sədri Profesor Cəmil Həsənidir. Cəmil bəy, xoş gördük. Xoş gördük, Tural bəy. Dəyərli həmvətənlər, ilk öncə sizdən xahişim odur ki, bu yayımı paylaşın, daha çox insan tərəfindən izlənsin. 23 fevral mitinginə kimi çox insan miting barədə, mitingin hazırlığı barədə, məqsədi, nələri hədəfləyibdir, onlar barədə məlumatlansın. Ona görə də xahiş edirəm, Facebookda bizi izləyənlər paylaşın, bəyənin, daha çox insan görsün. Həmçinin YouTube-da izləyənlər videonu bəyənin mütləq, çünki bu başqa insanların da görməsinə şərait yaradır. Olduqca maraqlı mövzulara toxunacaq. Azad sözün Cəmil bəyə sualları olacaqdır. Və ekranda dəyərli izləyicilər, sual ünvanlanır. Bu izləyicinin sualıdır. Keçirilən mitinqləri necə dəyərləndirirsiniz? Rejimə təsir imkanları nə qədərdir? Xahiş edirəm siz də fikirlərinizi komment hissəsində yazın və həmçinin də mitinqə gedəcəksinizmi, iştirak edəcəksinizmi, etməyəcəksinizmi? Xahiş edirəm həm də o fikirlərinizi, izahınızı yazın. Gedəcəksinizsə niyə gedəcəksiniz? Getməyəcəksinizsə niyə getməyəcəksiniz? Bunu da şərh bölməsində yazın. Cəmil bəy, eyni sualı izləyiciyə ünvanladığım sualı istəyirəm, elə ilk öncə sizə də ünvanlayım. Keçirilən mitinqlər siz necə dəyərləndirirsiniz? Rejimə doğrudan mı təsir imkanları böyükdür? Çünki hazırki mitinqlərin fərqli insanlar var ki, fərqli cür izah edirlər. Sizin fikirlərinizi bilmək maraqlıdır. Birinci ondan başlamaq lazımdır ki, Tural bəy, miting, etiraz, yürüyüş, piket vətəndaşın konstitusion hüququdur. Azərbaycan konstitusiyasında, Azərbaycanın özlərinə götürdüyü beynəlxalq öhdəliklərdə bu məsələ öz əksin tapıbdır. Ya vətəndaş, yaxud toplum, xalq hansısa bir məsələ ilə bağlı öz fikrini hansısa formada ifadə etməlidir. Bunu məsələn mətbuat vasitəsilə edə bilər, Azərbaycan hakimiyyəti azad mətbuatı boğub. Yəni, ölkədə doğru, dürüst bir söz eşidilməsinin imkanları sıfıra indirilibdir. Bunu vətəndaş, siyasi qurumlar, televiziyalar vasitəsilə edə bilər. Azərbaycan televiziyaları vətəndaşların üzünə bağlıdır, müxalifətin üzünə bağlıdır, müstəqil fikir deyən insanların üzünə bağlıdır və belə olduğu halda insanlar öz alternativ fikirlərin harada deyəcəklər. Vaxtı ilə bu ictimai televiziya yarananda onun qarşısında duran vəzifələrdən biri balanslaşdırılmış deməli, informasiya siyasəti yeritməkdən ibarət idi. Və qabaq çeşidli televiziyalar var idi. Bu televiziyalar az da olsa müxalif fikrə, müstəqil fikrə yer verirdi. Və bu informasiya vasitələri üzərində total monopoliyanın yaranması insanların, vətəndaşların, narazı elektoratın öz fikrini ifadə etmək imkanlarını da sıfıra indirdi. Əslində düzün deyim ki, bu total nəzarət hakimiyyətin özünə də bir şey vermədi. Yəni, televiziya o zaman maraqlı ola bilər, mətbuat o zaman maraqlı ola bilər ki, fikir müxtəlifliyinə əsaslansın, bir tərəfli monoloq olmasın, ölkədə tənqidçi fikir varsa, o da öz fikrin ifadə edə bilsin. Təəssüf ki, bu baş vermədi. Azərbaycan hakimiyyəti öz yarıtmaz, bacarıqsız siyasəti ilə televiziyaların ictimai fikrə təsirin sıfıra indirdi. Eləcə də, məsələn, nümunə kimi deyim, bəyan eləyirlər ki, Yeni Azərbaycan Partiyasının 700 min üzvü var. Bax, siz araşdırması jurnalistsiniz. Hər hansı bir yazının altına internetdə girin, baxın, həmin qəzetdə gedən, deməli, hər hansı bir yazıya gün ərzində 7 nəfər baxa ya baxmaya. Belə olan şəraitdə bu qəzetlər, nə bilim, Yeni Azərbaycanı olsun, ondan betər olan səsi olsun, iki sahili olsun, ümumiyyətlə hakimiyyət tərəfindən maliyyələşdirilən bu qəzetlərin ictimai fikrə təsiri nədən ibarət ola bilər? Bunlar sıfıra indiyi üçün hakimiyyət
qəribə də olsa, əlində olan bu informasiya vasitələrini öldürüb, özüm qoydu trolların ümidinə. Və trol da sürü təfəkkürü ilə hərəkət edir. Bu siyasət də iflasa uğrayıbdır və bütövlükdə hakimiyyətin informasiya siyasəti ciddi böhran keçirdi. Belə bir şəraitdə vətəndaşın öz etirazını nümayiş etdirməyin ən mühüm vasitələrindən biri mitingdir. Və bu sosial şəbəkədə deyil, bu nə bilim virtual aləmdə deyil, canlı şəkildə müxalifət nümayəndələri Azərbaycan hakimiyyətinin yer yaratmaz, bacarıqsız, korrupsiyonel, antimilli, kriminal siyasəti ilə bağlı bütün məqamları onun üzünə ifadə edə bilirlər. Miting yalnız ondan ibarət deyil ki, bura salim 10 min adam gəldi, 20 min adam gəldi ya 30 min adam gəldi. Miting həm də onunla bağlıdır ki, canlı olaraq bu hakimiyyətin əməlləri onun üzünə hansı formada deyilir, hansı formada ifadə olunur. Əlbəttə, miting çox milli olanda onun təsir imkanları daha böyük olur. Və yeri gəlmişkən, bu sualdan istifadə edərək mən deyim ki, son 5 ildə Milli Şura 19 yanvar mitingi də daxil olmaqla aşağı yuxarı 20 miting keçirdikdir. Müxtəlif illərdə, yəni hər ildə nə ilə bağlı bu mitinglər keçirilibdir? Məsələn, nə üçün indiyə qədər Qarabağın işğal altında olan torpaqları azad edilməyib? Bax, mən tamaşaçılardan da, sizdən də soruşuram. Millətin buna etiraz etmək hüququ var mı, yox mu? Əlbəttə var. Və bir ölkənin, yəni ərazisi işğal olunan ölkənin hakimiyyəti vətənin müdafiə xərclərini oğurlayırsa, offshore hesablarda yerləşdirilsə, buna etiraz etmək lazımdır, ya lazım deyil, şübhəsiz ki, lazımdır. Götürək məsələn insan haqları ilə bağlı, siyasi məhbuslarla bağlı məsələni. Azərbaycan elə bir o il olmayıb ki, həmin ili siyasi məhbuslarsız yaşasın. Və bu adamların istisnasız olaraq, Tural bəy, mən hamısının məhkəmə proseslərində iştirak etmişəm. Hamısı qurama saxta ittihamlarla tutulub və deməli, polis orqanları, nə bilim istintaq orqanları, özləri müəyyən ssenarilər, əməliyyatlar hazırlayıblar, insanların etmədiyi əməlləri işgəncə tətbiq etməklə onların üzərində qoymağa cəhd göstəriblər və siyasi mülahizələrlə insanları tutublar. Bu insanlara mənəvi siyasi dəstək vermək lazımdır ya lazım deyil. Cəmil bəy, çox üzr istəyirəm. Çox üzr istəyirəm. Biraz sualım mənim konkret. Bu mitinglərin rejimə təsir imkanları olurmu? Yəni sizin mitinglərdə qaldırdığınız məsələləri hökumət yerinə yetirilməyə çalışırmı? Ehtiyat edirmi? Hesab eləyirəm ki, bu mitinglərin içərisində effektiv mitinglər olubdur. Bunların biri, məsələn, 11 sentyabr mitingi. Kifayət qədər çox milli miting olub və hakimiyyət bundan ciddi şəkildə narahat olub. Referandum öncəki mitingi nəzərə tutursunuz? Yox, səhv edəmirəmsə 16-cı ilin ya 17-ci ilin 11 sentyabr mitingidir. Bir məsələni mən xüsusi şəkildə bildirmək istəyirəm ki, Azərbaycan hakimiyyəti mitinglərdən, kütləvi etirazlardan qorxduğu kimi ayrı bir siyasi aksiyadan qorxu keçirtmirlər. Bunun aydın ifadəsi 19 yanvarda özün açıq şəkildə göstərdi. Bir anlığa müqayisə edin. 19 yanvara qədərki Azərbaycan hakimiyyəti, 19 yanvardan sonraki Azərbaycan hakimiyyəti və o
biçare şehit aileleri, şehit anaları 3 ay bu Bakının küçelerinde gezmediği hükümet idareleri kalmadı. Prezident aparatında en aşağı vazifede işleyen bir kuryer de düşüp onların derdini dinlemedi. Ve onların derdine bir çare kılınmadı. Ve görürsünüz ki o prezident aparatının karşısında güç tetbik edilen, şehit evladının hapis olunduğu hemin o aksiyalardan sonraki 19 yanvar baş verdi, onları temtenalı saraylarda kabul edemeye. Onların hak elediği kompensasyaları onlara ödemeye mecbur oldular. Hatta gördünüz ki İlham Aliyev öyle tribunadan düşüp gelip o bankamat kartın o şehit anasına vermek mecburiyetinde kaldı. Halbuki dediğim gibi dönene kadar bir kuryer de kabul edilmirdi. Azerbaycan vatandaşlarının minimum emek hakkıyla bağlı. Görün ne baş verdi. İndiye kadar denirdiler ki, demeli Azerbaycan'da yoksulluğun seviyesi 5%'di. Ne malum oldu? 50 manat minimum emek hakkı artırıldı ve bunun tebligatında aydın oldu ki 600 bin insan Azerbaycan'da günü 2 dolar 30 sente işleyir. Bu artım neyle bağlı oldu? Neçe illerdi bu Azerbaycan vatandaşları o 76 dolar aylık donluğa işleyirdiler? Ne bunun için 19 Yanvar mitingi gözlemek lazım idi? Ve bunlardan da mühim olan başka bir şey diyeyim. Siz hatırlayın Tural Bey, hele o köhne icra başçısının vaktinde İlham Aliyev'in Gəncəyə seferi. Demeli Gəncə pazarına gidiyor. Pazarda ne alıcı var, ne satıcı var. Piştaxtaların üstünde meyveleri koyuklar. Bu da götürür meyveni eline, o tarafına bakır, bu tarafına bakır, koyur yere. Ve pazar nece pazar olabilir ki hele ben alıcını koyuyorum bir tarafa orada satıcı olmasın. Şimdi görürsünüz insanlarla nece mehribanlaşmaya çalışırlar. Bilirsiniz niye? Yeni sifatlar gördüler 19 yanlarda. Bunlar ile hesap edirdiler ki halka əziblər, halka dik çöktürüblər, halkın müvaffet imkanlarını sıfıra indiriblər ve o 19 yanvardaki o dolan meydanı, meydanın etrafındaki küçeleri ki gördüler, bu bunlarda şok efekti yarattı. Ve malum oldu ki, Azerbaycan halkı diri bir halktır. Öz hakkı müdafiye etmeye kabiliyeti olan bir halktır. Ve eminlikle diyeyim ki, bak dikkat getirin. Ne kadar büyük tesir imkanları oldu bu mitingi. Ve ben bir iki gün evvel o 23 yanvar fevral mitinginin taleplerinden danışanda sert hem de hesabı yetkif TV değildi. Böyle bir ifade işlettim ki, çünkü bu karşıdaki mitingin taleplerinden biri de soyguncu bank kreditlerinin lağvedilmesidir. Ve hatta ben orada böyle bir ifade işlettim ki, istisna etmirəm ki, hakimiyet bu istikamette hatta 23 fevral mitingine kadar hansısa bir açıklamanı verecek. Evvel ifadeni yakın bırakmayan hakimiyet Ali Həsənovun diliyle dünenleri beyan eledi ki, dünenleri günün birinci yarısında Ali Həsənov tamam başka bir şey beyan eledi. Günün akşamüstü ise tamamıyla farklı retorikayla İctimaiyyətə demeli müraciət etdi. Azərbaycan hakimiyyəti bu məsələni nəzərdən keçirə bilər. Görürsünüz ki, bu miting xofu Azərbaycan hakimiyyətini hansı vəziyyətə gətirir ki, indiyə qədər yaxın buraxmadı. Konstitusiya məhkəməsi ilə hakim ailəyə mənsub olan bankların mənafeyi müdafiə edən qərardan sonra belə indi bu məsələni müzakirə etməyə artık hazır olduğun ifade etti. Bu mitinglerin
Azərbaycan hakimiyyətinə bilavasitə təsirinin əyanı nümunələrindən biridir. Ayrı bir şey deyim size. Zaman zaman biz deyirdik ki, dövlət ali məktəblərində yerlərin ən azı 80% pulsuz olmalıdır. Çünki konstitusiya vətəndaşın pulsuz təhsil almaq hüququn özündə təsbit edir. Özel məktəblər buyursunlar, onlar pullu təhsil verə bilərlər. Amma dövlət təhsilin 75-80% pullu edə bilməz. Və Azərbaycanın ali məktəblərində pulsuz təhsil alanların sayını bunlar minimuma endirmişdilər. 12 min nəfər, yəni bütün Azərbaycan üçün 12 min nəfər, yalnız bir sərəncamla bunu 8 min nəfər artırdılar. Tələbələrin təqaüdlərini artırdılar. Bəyən 19 yanvar mitinginə qədər hakimiyyət bilmirdi ki, tələbələrin təqaüdü heç nəyə yaramır, minimum əmək haqqı heç nəyə yaramır. Ona görə də, məsələn, əyanı Mehman Hüseynovla bağlı, həmin o yaramaz əməldən çəkindilər. Orada bilirsiniz, Tural bəy, söhbət tək Mehman bəydən getmirdi. Söhbət siyasi mülahizələrlə həbs edilmiş məhbusların azadlığa çıxmasının yolunun bağlanmasından gedirdi. Ona görə də, bax, o məsələdə ədalətin yarımçılıq formada olsa da bərpa edilməsi digər siyasi məhbusların da azadlığa çıxmaq yolun açdı. Hər səndir ki, biz onu da yetərli hesab etmirik. Çünki tək bir ikinci saxta cinayət işindən getmir. Mehman Hüseynovun birinci ittihamı da tamamilə saxta əsaslar üzərində qurulmuşdu və əslində siyasi məhbuslar hamısı azad edilməlidir. Bu mitinglərin qarşısında duran məsələlərdən də biri budur və indi heç vaxt əvvəlki kimi mitinglərin hakimiyyətə təsir imkanları indiki olduğu qədər olmamışdı. Bilirsiniz bu nə ilə bağlıdır? Bu ilk növbədə ondan bağlıdır ki, Azərbaycan hakimiyyətinin yeritdiyi siyasət iflasa uğrayıbdır. Azərbaycan xalqı ilə Azərbaycan hakimiyyəti arasında böyük uçurum yaranıbdır. Azərbaycan hakimiyyətinin oğurluqları əvvəlkindən daha artıq ifşa olunubdur. Və Cəmil bəy, üzr istəyirəm, siz necə düşünürsünüz? Hökumət anlayıb mı ki, artıq böyük bir uçurum yaradıb onunla xalq arasında və mitikdən sonra da əgər hökumət medialarını izləyirsinizsə, islahatların yeni dalğası adında bir fikir formalaşdırmağa çalışırlar Azərbaycan xalqındakı. Bu hətta yapçı deputat Siyavuş Novruzov qeyd etdi ki, bəziləri öz adlarına çağırmaq istəyir ki, güya ölkə başçısına, hökumətə təzyiq ediblər, mitikdən sonra islahatlar başlayıb. Qeyd edir ki, yox, bu ara sıra İlham Əliyev islahatlar keçirir xalqın mənafiyi üçün və s. Və siz düşünürsünüzmü ki, həqiqətən də İlham Əliyev və hökumət artıq anlayıb ki, yox, artıq xalqla hökum, təzyiq, baskı dilində deyil, biraz mülayim danışmaq lazımdır artıq. Çünki xalq qəzəblənə bilir, hiddətlənə bilir, hiddətləndiyi zamanda meydana on minlərlə, 100 min insan toplaşa bilər və hökuməti dəyişə bilər. Anlayıb mı bunu? Burada bilirsən, məsələ tam aydın şəkildə ortadadır, Tural bəy. Birinci məsələnin ən mühüm olan tərəfi ondan ibarətdir ki, məsələn, İlham Əliyev bu 19 yanvar mitinginə qədər niyə bölgələrə gedəndə, regionlara gedəndə bu adamlarla bir yerdə oxumurdu? Görsünüz, indi hətta gedib adamlarla bir yerdə oxuyurdu. Həmişə bu şeylər necə olurdu? Seçilmiş bir yaltaq dəstəsi bir neçə nəfərdən ibarət çıxardılırdı bunun qabağına. Pambıq sahəsinə qədər asfalt döşənirdi və bu özü də gülməli bir mənzərə yaradırdı. Və
işi nədən ibarət olurdu? Hər bir rayonda Heydər Əliyevin abidəsinə gül qoymaq, Heydər Əliyev mərkəzinə baş çəkmək ve her şeyinde yaxşı olduğu təəssüratın ictimai fikrə, deməli, təlqin etməkdən ibarət idi. Əlbəttə, hakimiyyət bir şeyləri anlayıb. Hakimiyyət təhlilçiləri nə baş verdiyini çox gözəl bilirlər. Məsələn, tutalım deyək, əgər Daxili İşlər Nazirliyi elan eləyirsə, Bakı Baş Polis İdarəsi elan eləyirsə ki, mitinglərdə 2800 adam iştirak edib, onda buyursun onun izahını versin ki, 21 min adama niyə zəng eləyib? Yəni, bunun Yani zəng bu 21 elədiyi bin insan statistikası hardandı Cemal Bey? bizim məlumatımız var ki, meydanda ve onun etrafında olan arazide miting gedən vaxt bütün telefon nömrələrin, onların belə bir imkanı var ki, hər hansı bir ərazidə telefon nömrələrini götürə bilirlər. Yok, rəqəm, yani statistika, rəqəm 21 bin qeyd etdiniz. Yani Bəli. herkese, bütün hamıya zəng ediblər. Elə mi? Bütün bunu bölüblər, kim harda qeydiyyatdadırsa, bunu bölüblər rayon polis idarələrinin arasında istisnasız olaraq hamıya zəng eləyiblər. Və birinci hədələyiblər. İkinci, deməli, şübhəsiz ki, bu telefon idarələrinin, yəni bu özəl telefon idarələrinin çox böyük qanun pozuntusudur. Ya nə bilim, Baxsel olsun, Azersel olsun, NAR olsun. Fuad Əhmədli adlı bir gənc cəbhəçi var. Bir nəfərin telefonunda kontur olub olmamasın başqa birinə dediyinə görə adama 4 il iş veriblər. Amma burada mitingə gələn bütün insanların istisnasız olaraq telefonlarını götürüblər. Hətta elə hallar olub ki, adamın yanında iki telefon olub həmin vaxt. Hər ikisinə zəng olunubdur. Sonra məşğulluq idarələrindən zəng olunubdur. Sonra mənzil istismar idarələrindən zəng olunubdur. Və bu barədə bizim müfəssəl məlumatımız vardı. Və ikinci bir tərəfdən polis orqanları bilavasitə siyasətlə məşğul olurlar. Onlar mitinglərlə bağlı təhlillər aparıb hakimiyyət orqanlarına təqdim eləyirlər. Onlar bilavasitə o miting keçirilən ərazidə Azinkonun yaşayış binası var və o yaşayış binasında yaşayan polis işçiləri var. Onları da zinhara gətiriblər. Miting günü onların mənzillərini çevirirlər qərargaha. Və mitingdən qabaq generallar gəlib orada oturur. Əlbəttə, onlar o adamların sifətlərinin tanınması ilə, kimin iştirak edib etməməsi ilə deyil, bilavasitə oradakı çıxışlar, oradakı əhval-ruhiyyə, deyilən sözlər, səsləndirilən şüarlar hamısını canlı şəkildə oradan, deməli, müşahidə edirlər. Və bütün bunların haqqında məlumat alandan sonra hakimiyyət bir qədər yumşalmağa başlayıb. Hətta mən deyərdim ki, bu yumşalmanı biraz ayrı cür ifadə edərdim. Hakimiyyət əvvəllər etdiyi azğınlıqlardan bir qədər geri çəkilib. Əvvəl nə idi? İnsanlara həqarətli münasibət, yuxarıdan aşağı baxmaq, vətəndaşı saya salmamaq, onun istək və arzularının əleyhinə addımlar atmaq və sosial məsələn formula kimi tamamilə mənasız bir oyunlara 100 milyonlarla vəsait xərclənir, amma vətəndaşa 76 dollar əmək haqqı verilirdi. İndi bir balaca bunlar başa düşüblər ki, deyəsən vətəndaşla belə rəftar etmək doğru deyil və yollar axtarırlar.
yollar aramağa başlayırlar. Ama mən deyim ki, məsələdən nəticə çıxardan yalnız hakimiyyət deyil. Vətəndaşlar da bundan nəticə çıxartmağa başlayıblar və vətəndaşlar da anlamağa başlayıblar ki, siyasi aksiyaların, sosial aksiyaların artıq hiss ediləcək qədər təsir imkanları var və xüsusilə 19 yanvar mitingindən sonra hakimiyyətin tələm-tələsik olaraq və hətta mən deyərdim ki, şok içərisində tələm-tələsik bir sıra addımları atması insanları düşündürməyə vadar etdi və xüsusi şəkildə qeyd etmək istəyirəm ki, mitingin xofu orada iştirak edənlərin sayından çox-çox böyük oldu. Çünki hakimiyyət başa düşdü ki, bu zəncirvari formada yüksələn xətlə gedə bilər. Hakimiyyəti narahat edən daimi mitinglərə çıxanların orada olması deyildi. Əsas narahat edən yeni simaların, yeni sifətlərin, yeni səslərin orada olması idi. Cəmil bəy, mitinglə bağlı üzr istəyirəm. Sizin arada sözünüzü kəsirəm, buna görə üzr istəyirəm. Amma vaxta məhdudiyyət olduğu üçün, bəzi suallar da qaldığı üçün onları vermək məcburiyyətindəyəm. Mitingə hazırlıq necə gedir? Hansı şəkildə, kimləri cəlb edə bilirsiniz, hansı vasitələrdən istifadə edirsiniz və həmçinin bir sual ola bilər, geniş olacaqdır, şaxəlidir. Hökumətin mitingə qarşı planları nələrdir, nəyi müşahidə edirsiniz, hansı əngəllər törədirlər, ictimaiyyət arasında çaşqınlıq yaratmağa çalışırlarmı, hansı formada mitingin əleyhinə təbliğat apartdırırlarmı özləri və yaxud da ki, özünü müxalifət adlandıranlar tərəfindən necə düşünürsünüz? Birinci, mən hakimiyyətdən başlamaq istəyirəm. Hakimiyyət bütün vasitələrlə mitingin qarşısını almağa çalışır. Və mitingin təşkilatçıları, əsasən Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəallarıdır mitingin təşkilatçıları, onun hərəkət verici qüvvəsi, onlara qarşı son dərəcə deməli təqib siyasəti həyata keçirir. Bu yer gəlmişkən deyim, bu ancaq cəbhəçilərə aid olan bir məsələdir. Bəli, bu gün bir ya iki cəbhəçi də həbs olunub. Bəli, bir Rövşən bəy özdə səhhətində ciddi problem olan çox fədakar bir insandır. Tamamilə saxta, uydurma bir ittihamla Rövşən bəy həbs olunubdur və yeni müsavat hakimiyyətə satılmış, yeni müsavat qəzetində gedən yazıdan belə məlum olur ki, hakimiyyətin görünür Rövşən bəy haqqında xüsusi planları var. Mütəmadi olaraq, deməli, müxtəlif rayonlarda cəbhəçilər nəzarətdə saxlanılır, saxta ittihamlarla həbs olunur və hətta həbs etməyə başqa bir şey tapmayanda çox utanıb qızarmadan belə bir saxta, tamamilə saxta ittiham irəli sürürlər ki, bu güya küçədə gedərkən söyüş söyüb və bu söyüş söyməyi ilə də ictimai qaydanı pozubdur. Dəy bundan cəfəng, bundan nə bilim əsassız ittiham tapmaq mümkün deyildir. Hakimiyyət əlbəttə, hakimiyyət bütün vasitələrlə çalışacaq ki, mitingə mane olsun, onun çox minli olmasının qarşısını alsın. Bu məqsədlə polis idarələri işə salınacaq, müxtəlif, görürsünüz, məsələn, bir şey deyim sizə. Deməli, 19 yanvar ərəfəsində görün nəyə əl attılar. Güya qasırğı olacaq, tufan olacaq, ali məktəbləri bağladılar, ali məktəb tələbələrin sosial fəallığın, ictimai fəallığın azaltmaqdan ötürü təcili olaraq tələbələrin təqaüdlərini artırdılar, amma bu tələbələrin kənarda qalması üçün yetərli deyil. Tələbələrin mitingə çıxması üçün çox əsaslar var. Çünki bu ölkənin bugünün də, gələcəyin də həmin o tələbələr
müəyyən edirlər. Ona görə də bax o sözümü onunla tamamlayayım ki, diqqət yetirin. Hakimiyyət deyir qasırğa olacaq, tufan olacaq. Uşaqlarınızı buraxmayın deməli küçəyə və həm də mitinqə buraxmayın. Deməli həftənin 4-cü və 5-ci günlərinin universitetləri bağlayır. Həmin günlərdə olan imtihanların hamısını salır həftənin şənbə gününə ki, tələbələr kütləvi aksiyalara gedə bilməsinlər. Amma bizdə olan məlumata görə 19 yanvar mitingində kifayət qədər çoxlu tələbə oldu. İndi o deyirsiniz, o satqın hökumətə satılmış onlara xidmət eləyən dairələr var ki, bircə fakt, yəni o hökumətə satılmağı barədə artıq heç kəsdə şübhə doğurmayan o mətbuat orqanların qoyuran bir tərəfə. Yalnız götürün yanvarın 18-də Londona hicrət etmiş Qurban Məmmədovun həmin gündə saldığı harayı ki, ay amandı, sabah ayın 19-unda heç kəs meydana getməsin, orada bomba partladılacaq, terror həyata keçiriləcək, qan töküləcək, ona görə də heç kəs mitingə getməsin. Görürsünüz necə səsləşir? Bu eyni mərkəzdən idarə edilən bir siyasətdir. Mən bunun nümunə olaraq birini çəkdim. Yaxud da ki, elə həmin o kanalda Azərbaycan ictimai fikrində heç bir yeri, sözünün dəyəri olmayan bir sıra adamlar, baxın görün, mitinglərə qarşı və xüsusilə 19 yanvar mitinginə qarşı hansı formada təbliğat aparırlar? Necə mənasız şəkildə mitinglərin təsirin aşağı salmağa cəhd göstərirlər? 23 fevrala necə məkirli yollarla mani olmağa çalışırlar? Əlbəttə bu iş gedir. Amma əvəzində daha faydalı işlə gedir. Mitingin təşkili ilə bağlı, texniki cəhətləri ilə bağlı, əhalinin məlumatlandırılması ilə bağlı, mitingin kütləvi olması ilə bağlı, əhval-ruhiyyənin yüksək olması ilə bağlı, xalqın öz gücünə inam hissini gücləndirmək ilə bağlı, Milli Şura tərəfindən, Xalq Cəbhəsi tərəfindən, ayrı-ayrı mətbuat nümayəndələri tərəfindən və siz də çox sağ olun ki, bugünləri bu imkanı yaratmışsınız və biz bu miting çağırışların sizin azad sözdən də ifadə edirik və digər dostlara da, ürəyi Azərbaycanla döyünən dostlara da mən təşəkkür eləmək istəyirəm ki, bu aksiyanın çox minli olması üçün əllərində olan bütün imkanlardan istifadə edirlər. Bax, belə bir şəraitdə, hətta bildiyimə görə fevralın 21-inə Orduxan Bəygil aksiya təyin eləyiblər. Almaniyada ya Almaniyada, Hollandiyada aksiya təyin eləyiblər. Mən çağırış edirəm ki, Azərbaycanla bağlı olan dostlarımız, ürəyində Azərbaycan sevgisi olan dostlarımız, ölkədə dəyişiklik istəyən dostlarımız belə aksiyalarda fəal iştirak etməlidirlər və bu 23 fevral mitinginə bir köməkdir, bir yardımdır, bir mənəvi dəstəkdir. Bunu nəzərə almaq lazımdır. Və gələk indi hakimiyyətin islahatları ilə bağlı məsələyə. Bilirsiniz, islahat nədir? İslahat kiminsə vəzifədən çıxardılması, ondan daha betər birisinin gətirib o vəzifəyə qoyulması deyil. İslahat adamın öz həyat yoldaşın, ölkənin birinci vitse prezidenti qoyması deyil. İslahat nazirin öz oğlun öz nazirliyində yüksək vəzifəyə təyin etməsi deyil. Azərbaycan vətəndaşları başa düşməlidirlər ki, ərazisi işğal olan bir ölkənin hakimiyyəti müdafiə xərclərini oğurlayırsa, ondan islahat gözləmək mənasızdır.
İslahat adı ilə Tural bəy, bunlar regionların sosial iqtisadi inkişafı üçün 60 milyard vəsait xərcləyiblər və bugün də Azərbaycan kəndlisinin üstü unlu, qarnı acdır. Bunların islahatının mahiyyəti bundan ibarətdir. Bunlar üçün islahat o formula 1 mənasız oyunları keçirdi, oradan pul yeməkdir. Bunlar üçün islahat illərlə qapısı bağlı olan olimpiya kompleksləri keçirdib, içərisində bir idman tədbirli keçirilməyən, deməli, heç bir iş yerin özündə ehtiva etməyən və çoxlu vəsaitin getdiyi belə obyektlərin tikilməsidir. Və bu illər ərzində, bax, diqqət yetirin, bu günləri hansı işləyən müəssisə var? O tez-tez fəxr eləyirlər. İlham Əliyev getdi, haranınsa lentin kəsdi. Hanı Gəncə avtomobil zavodu? Hanı o Nazlıfan? Hanı İsmailli o velosiped nə bilim zavodu? Və yaxud da ki, digər məsələlər. Bunlar sadəcə olaraq islahat aparmaq qabiliyyətinə malik deyil. Və Azərbaycan hökumətinin apardığı islahatda vətəndaşın maraqları indiyə qədər öz əksini tapmayıb. Və islahat aparan hökumət vətəndaşına 76 dollar aylıq donluq verməz. Bundan utanar və o utanmaq lazımdır ki, bu günləri Azərbaycan vətəndaşı Ermənistan vətəndaşı ilə müqayisədə minimum əmək haqqın belə ondan təxminən 40-50% aşağı alır. Belə hökumət islahat keçirdə bilər. Azərbaycan xalqı nə alacaqsa öz mübarizəsi ilə, öz əzmi ilə alacaq. Meydanlarda kükrəyən səsi ilə alacaq. Və hakimiyyəti geri çəkilməyə məcbur etməyin yolu meydanlardan keçir. Oturub bu hakimiyyətdən islahat gözləmək mənasız bir şeydir. Cəmil bəy, rayonlarla necə işləyirsiniz? Bu şura mitingə cəlb etmək üçün rayon bilirəm ki, problemlər var, əngəllər törədilir, hətta maşınlar dayandırılır, avtovağzaldan çıxan, rayon avtovağzallarından çıxan avtobuslar yoxlanılır və s. Siz bu maniyələri necə aşıb və rayondakı insanlarla, həm partiya üzvləri, təşkilat üzvləri, həmçindəki sıravi vətəndaşlarla kontakt yaradıb, yəni mitingə gəlməsini, yəni mitingə gələ bilirlər. Rayonlarla işlər necə gedir? Birinci, mən onu deyim ki, Tural bəy, çox qəribə də olsa, son zamanlar rayonlarda əhalinin miting əhval ruhiyyəsi daha yüksəkdir. Bu ilk növbədə onunla bağlıdır ki, rayonlarda əhalinin vəziyyəti daha ağırdır. Bax, biz ki, bu 23 yanvar mitingi üçün xüsusi bir tələb irəli sürmüşük. Bu bank borclarının ləğv edilməsi, soyğunçu bank borclarının ləğv edilməsi, bu soyğunçuluğun əsas hədəfi rayon əhalisidir. İnsanların ehtiyac içərisində yaşamasından, iqtisadi və maliyyə təsəvvürlərinin aşağı olmasından istifadə edərək, bu insanlar bankların əsarətinə salınıbdır. Hansı bankların? O kredit verən bankların böyük əksəriyyəti Əliyev ailəsinə məxsusdur. Və təsəvvür edin ki, dünyanın hansı yerində 25-30% ilə vətəndaş kredit götürməlidir. O kreditlə iş qurmalıdır. Və bu günləri Azərbaycan hökuməti zəhmət çəkib götürülən kreditlərin monitoringin etsə, məlum olacaq insanlar krediti nəyə görə götürüblər? Cərrahi əməliyyatı etməkdən ötürü, oğlun evləndirməkdən ötürü, qızın köçürməkdən ötürü, vəfat etmiş ailə üzvünün hüzur məclisinin yola verməkdən ötürü və hətta 120, 150, 200 manatlıq bir iş üçün
vəzifəli şəxslər ki, vətəndaşdan rüşvət tələb edirlər və vətəndaş deyəndə ki, pulum yoxdur, özləri zəng eləyirdilər banklara ki, gedin siz oradan kredit verəcəklər. Dəhşətli vəziyyətdir, təsəvvür edirsinizmi? İnsan kredit alır rüşvət verməyə. Dünyanın heç bir yerində bu cür acınacaqlı mənzərə yoxdur. Ona görə də bu günləri bank kreditləri sadəcə olaraq region əhalisini diz çökdürür. Və Tural bəy, 60 milyard vəsait xərcləyəndən sonra bu günləri Azərbaycanın elə bir regionu yoxdur ki, özü-özünün büdcə xərcini ödəmiş olsun. Yəni, Azərbaycan büdcəsinə daxil olmaların 93% Bakının payına düşür. 7% Bakıdan kənar bütün Azərbaycanın payına düşür. Bu nə deməkdir? Bu o deməkdir ki, ümumiyyətlə, regionlarda həyat yoxdur. Ona görə də və üstə gəl, regionlarda vətəndaşların hüququnun tapdalanması daha geniş xarakter alıbdır. Regionlarda işsizlik kütləvi xarakter alıbdır. Və bu günləri Azərbaycan regionları aclıqla üz-üzə dayanıbdır. Və bu sosial şəbəkələrə baxsınız, öyünləri Ağcabədidən bir adam ki, haray salırdı və insan haray salır ki, dədəmin yoru haqqı biz acımızdan qırılır. Və necə olmalıdır? Ona görə də yer gəlmişən 19 yanvar mitingində də regionlardan xeyli adamlar gəlmişdi və biz hesab edirik ki, 23 fevral mitingində də regionlardan gələn iştirakçıların sayı çox olacaq. Hərçənd ki, regionlar mitingə gəlməyin çətinlikləri var, sizin dediyiniz o polis orqanlarına çağırırlar insanları, hədələyirlər müxtəlif bəhanələrlə. Deməli, təzyiqlər göstərirlər. Amma bununla bərabər, əlbəttə, biz əlimizdə olan vasitələrlə bu şeyləri ifşa edirik, bunun vətəndaşın haqları olduğunu deməli, göstəririk, beynəlxalq təşkilatlarla işləyirik, hüquq mühafizə təşkilatları ilə işləyirik, mətbuat və sosial şəbəkələr vasitəsilə işləyib bunun qarşısını almağa çalışırıq. Amma bununla bərabər əminliklə sizə deyim ki, Azərbaycan Konstitusiyasının müvafiq maddəsinin yerinə yetirilməsinə mane olmasa hakimiyyət, meydanlarda insan əlindən tərpənmək olmaz. Və inzibati yollarla bunun qarşısını almağa çalışır. Hərçənd ki, biz ümidliyik ki, 23 fevral mitingində də kifayət qədər regionlardan adamlar iştirak edəcəklər. Bu barədə bizə məlumatlar daxil olur, zəng edib məlumat verirlər, sosial şəbəkələrdə yazırlar və bir faktı xüsusi qeyd etmək istəyirəm ki, qorxu xofu insanların canından bir az çıxıb. Aç insanları... Keçib hökumətin canına. Bəli. Ac insanları həbslə qorxutmaq mənasızdır. Əgər Azərbaycan hakimiyyəti elan eləyirsə, bir məhbusa gündə 18 manat dövlət pul xərcləyir, hərçənd ki, ola bilər ki, bu artırılmış xərclərdir və məhbuslara o vəsait gedib çatmır. Axı bu... 600 min vətəndaşa elan elədi ki, 2 dollar 30 sent pul verir. Deməli, bu ölkənin necə deyərlər, həbsxanası ilə həbsxanadan kənarın elə də böyük fərqi yoxdur. Hətta həbsxanadan kənarçı vəziyyət daha acınacaqlıdır. Yəni, bu günləri vətəndaşı kütləvi aksiyadan saxlayan ciddi bir səbəb yoxdur. İtirəcəyi bir şey yoxdur, qazanacağı isə çox böyükdür. Ona görə də o vətəndaş artıq bunun fərqin başa düşür. Cəmil bəy, necə düşünürsünüz? Bu dəfə hökumət, Bakı İcra Hakimiyyəti icazə verəcəkmi mitingə? Siz, çünki
Yəni onların 26 yanvar mitinqi üçün sizin müraciətinizə verdikləri cavab məncə indi də verə bilərlər. Çünki 19 yanvar mitingindən qaynaqlanıb o argumenti səsləndirmişdilər ki, ətrafda ehtişaş yaranır, insanlar səs-küy salır, insanların istirahətinə maneçilik törədirlər. Ona görə də yəni icazə verməyiblər. Necə düşünürsünüz? İcazə veriləcəkmi? Və həmçinin bilmək istərdim ki, sizin məktubunuzda etiraz aksiyası nə üçün keçirilir? Hansı səbəblərə görə? Onlar yazılıb mı? Əlbəttə, Məktubu. konkret səbəblər yazılıbdır. Birinci məsələ, deməli, siyasi məhbuslarla bağlı məsələdir. Siyasi məhbusların azad edilməsi. Yəni, iki məsələ bizim ötən mitingdən həllini tapmayan iki məsələ bu mitingin əsas mövzularından olacaq. Biri ölkədən oğurlanmış vəsaitlərin qaytarılıb xalqın rifahına xərclənməsi, iş yerlərinin açılması, sosial-iqtisadi inkişafın maliyyə təminatının edilməsinə sərf edilməsi və iki məsələ də əlavədir. Bunun birini artıq mən dediyim bu soyğunçu bank kreditlərinin ləğvi ilə bağlıdır. Və bilirsən Tural bəy, bizim gözümüzün qabağında nümunə var. Milli Şura bu tələbi niyə irəli sürdü? Bizim gözümüzün qabağında nümunə var. Necə ola bilir ki, iqtisadi və maliyyə cəhətdən Azərbaycandan daha imkansız olan Gürcüstan bunu edə bilir? Ondan da imkansız olan Ermənistan bunu edə bilir? Amma Azərbaycan bunu edə bilmir. Vaxtilə bir sıra biz bu devalvasiyalar başlayanda banklarla bağlı bir çağırışlar etdik. Bir layihə cəmiyyətə və hökumətə bəyan etdik ki, əhalini bu bank soyğunçuluğundan üz-üzə qoymaq olmaz. Təsəvvür edin ki, Tural bəy, adamlar 78 qəpiyə dollar kredit götürüb. İndi ondan ötürü 1 manat 70 qəpik ödəməlidir. Bu soyğunçuluqdur. Bunun başqa adı yoxdur. Və bir sıra hökumət əlaltıları sübut eləməyə çalışırdılar ki, bu belə də olmalıdır hüquqi cəhətdən, çünki banklar iflas edə bilər, filan bəsmikan. Birincisi, 25-30 faizlə kredit verən bank niyə iflas etməlidir? Və yaxud niyə etməməlidir? Bu vətəndaşa qarşı soyğunçuluq törədibdir və o kreditlərin nə bilim bundan sonra da 20 illik dəyərin çoxdan vətəndaşın dərisindən çıxardıbdır. Görün Qazaxıstan bu məsələni necə ağıllı formada həll elədi. Prezident sərəncamı elan olundu və orada göstərildi ki, deməli, dollarla və yaxud möhkəm xarici valyuta ilə kredit almış vətəndaşlar aldıqları məzənnə ilə onu ödəyəcəklər. Və dövlət bankları da çox zərərə girməyə qoymadı. Dövlət banklara kompensasiyalar ödədi. Və həmin kompensasiyalarına vətəndaşlar da o borcların deməli aldıqları qiymətlərlə qaytara bildilər. Deməli dövlət yükün ağırlığın öz çiyninə götürdü. Nə bankları qoydu çox ziyan çəkməyə, nə də vətəndaşlar bank soyğunçuluğunun qurbanı oldu. Necə olur ki, siz məhdud zaman ərzində 2 il ərzində 3 milyard dollar vəsaiti London ofşorlarına daşıya bilirsiniz, oğurlaya bilirsiniz, Müdafiə Nazirliyinin vəsaitini çırpışdırıb xarici banklarda yerləşdirə bilirsiniz, amma vətəndaşa sırdığınız bu soyğunçu kreditləri ləğv edə bilmirsiniz. Bunun izahını Azərbaycan hakimiyyəti nəyinə verir? Ona görə də Azərbaycan hakimiyyətinin bank
soyğunçu bank borclarını ləğv etməkdən başqa ayrı çıxış yolu yoxdur. Əminliklə sizə deyim ki, mütləq bunu edəcək. Vətəndaşlarımızın fəallığı ortada olsa, mütləq bunu edəcək. İkinci sizin toxunduğunuz bir məsələ var idi, bu istirahət hüququ. Qəribə də olsa bu istirahət hüququnun müdafiəsinə bilirsiniz kim qalxmışdı? Ölkənin baş prokuroru Zakir Qaralov. Güya miting vətəndaşların istirahət hüququnu pozur. Azərbaycan vətəndaşlarının istirahətdən başqa ayrı hüququ yoxdur. Azərbaycan vətəndaşlarının ləyaqətli yaşamaq haqqı var. Azərbaycan vətəndaşının pulsuz təhsil almaq haqqı var. Azərbaycan vətəndaşlarının normal əmək haqqı almaq hüququ var. İnsan kimi yaşamaq hüququ var. Dövlət tərəfindən sosial baxımdan müdafiə almaq hüququ var. Nə üçün Azərbaycan vətəndaşının barmağı qanayandan burnu qanayana qədər hamısı İranın sərhədyanı xəstəxanalarına qaçmalıdır? Çünki ölkənin səhiyyəsini elə vəziyyətə qoyublar ki, adamın sağ ayağı əvəzinə sol ayağını kəsirlər. Və belə bir şəraitdə Azərbaycan vətəndaşı Dəyərli həmvətənlər, Cəmil bəyin internetində nəsə problem yarandı. Mən yenidən yayıma əlavə edirəm onu. Cəmil bəy internet problemini həll edənə kimi gözləyə. Əslində mənim bir iki daha sualım var idi. İstərdim ki Milli Şuranın rəhbəri və mitingin təşkilatçısı olaraq onu cavablandırardı. Təəssüf ki internet problemi yarandı. Dəyərli həmvətənlər, 23 fevralda Məhsul Meydanında saat 15:00-da miting təyin olunub. 19 yanvar mitingindən sonra 26 yanvar mitingi təşkil olmuşdu. Ona icazə verilməmişdi. Mən Cəmil bəyin fikirlərini öyrənmək istəyirdim ki, bu dəfə icazə veriləcəkmi? Təəssüf ki, problem yaşandı. Mən yayımı burada dayandırmaq məcburiyyətindəyəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun, salamat qalın.